Xəzər dənizində 3.3 magnitudada zəlzələ qeydə alınıb. Bu barədə Zəlzələlərin Tədqiqatı Bürosu məlumat yayıb. Xəbərə görə təbiət hadisəsi yerli vaxtdan saat 3.34-də qeydə alınıb. Zəlzələ ocağı 75 kilometr dərinlikdə yerləşib. Xatırladaq ki, son həftələr Xəzər dənizində seysmoloji aktivlik daha çox müşahidə edilir. Belə ki, oktyabrın 16-sında, 18-i, 19-u, 23-ündə, habelə noyabrın 7-sində Xəzərdə yeraltı təkanlar qeydə alınıb.